Sosial şəbəkələrdə dünyada baş verən hadisələrdən danışan olanda görürəm ki, istifadəçilərin ən çox yazdığı şərh nədən ibarət olur? Yazırlar ki, sən oradan, buradan, uzaqlardan danışma, Azərbaycandan danış, bizdə nələr baş verir? İndi mən istəyərdim, həm deyini, replikanı sənə verim, bizdə nələr baş verir? Yəni belə qartal baxışından baxanda, qlobal yanaşmayla baxanda. Bəli, qartal olmağa həmişə hazıram, qartal baxışını da işə salıb. Bölgəyə, Azərbaycana, digər bir səmtdən snayper gözü ilə, bəli, dağ atıcısının gözü ilə baxıram, deyirəm, böyük hadisələr baş verir ki, onları biz görmürük. Gördüklərimizə çox da inanmayın, eşitdiklərimizə də o cümlədən həqiqəti mən sizə deyim. Siz bildiniz ki, bu yaxınlarda İranda, bəli, prezident seçkiləri keçirildi, islahatçılar, bax, bu liberallar, Cavad Zərif, Xatəmi, və yaxud Həsən Ruhani dəstəsi sıradan çıxdı, qatı anti-Türk, anti-Azərbaycan mövqeyini uzun illərdir İran daxilində siyasətdə məhz bu dəstə həyata keçirirdi. Yəni İran Xarici İşlər Nazirliyi, niyə görə bunu dedim? Çünki İran Xarici İşlər Nazirliyi ölkə içində ölkədir və Fars millətçiliyinin, Fars diplomatik kadrlarının siyasi, bürokrasiyasının yaranmağında İran Xarici İşlər Nazirliyinin, o cümlədən İran Mədəniyyət Nazirliyinin çox güclü qara fəaliyyəti var. Xarici İşlər Naziri dəyişdi və gedəndə maraqlı bir mesajı oldu onun. Bəli, nə isə mesaj da verdi ki, güya ki, cənab Erdoğan artıq o məşhur şiirini oxumayacaq. Siz bilirsiniz ki, bizim zəfər paradımızda çox gözəl qədim Azərbaycan bayatısını Cənab Erdoğan hamının qulaqlarında bir daha çatdı. Bir dənə bayatı oxudu, bütün aləm dəydi. O vaxtdan da səngimir İran prezident seçkilərində də bu bayatının təsiri olub. Gör necə təsir edib ki, vəzifədən gedəndə deyib ki, bəs şeydir, Erdoğan daha bir daha şeir oxumayacaq, yoxsa oxumasın. Oxumayacaq, nəsə belə təxminən. Təxminən, gəlin o detallara fikir verbək, görək. Nə əslində baş verib, elə ki, yeni prezident, yəni İbrahim rəisi, o İranın hüquq, yəni məhkəmə sistemindən çıxıb, yəni prokurordur, yəni qəti adamdır. Çox sərt sifəti var, üzündəki mimikadan heç nə anlaya bilməzsə, onun peşəkarlığından danışır. Bu insan hakimiyyətə gələn kimi, dünən sırağa gün öz ilk iclasını keçirdi. İclas bitər, bitməz. Qəribə bir hadisə baş verdi. Azərbaycan-İran sərhəddində, daha doğrusu Xəzər üzərində olan hava sərhəddində, hava sərhəddində Rusiyadan çıxmış Tu-154 təyyarəsi hər iki tərəfində 4 qırıcı təyyarı çox maraqlıdır. Bu heyət hara gedirdi. Onlar Xəzər dənizi üzərindən girməliydilər. İran ərazisi, hava ərazisində, oradan Suriyaya və yaxud Ermənistana uçmalıydılar. Bunu dəqiq heç kim demir. Bax, belə bir marşrut var. Gəlir İran üzərinə, oradan keçirlər ya Ermənistana, yaxud Suriya. İran birdən-birə bu təyyarənin uçuşunu dayandırdı. Və birinci iclasdan sonra. Ha, bu nə deməkdir? Bu o deməkdir ki, İran-Rusiya hərbi müqaviləsi yeni redaktə istəyir, yeni hakimiyyət. Pak qarşısında qoyub. Adətən İran siyasi istəbilişmentinin hərəkətlərini mən tanıyıram. Bilirəm ki, qəfil, əgər nəyəsə kəsirlərsə, onlar oturuşmuş bir yer. Bu göstərir ki, bu ölkənin ali idarə etmə sistemindən gəlir. Xatırlam ki, İranda belə konstitusiyon normalardan başqa ali qurumlar var. Ali İnqilab Komitəsi, Ali İnqilab Məhkəməsi, Ali Təhlükəsizlik. Bu idarəsi və bunlar birbaşa ali lider, yəni Seyid Əli Xamneyi ilə bağlı olurlar. Beləliklə, Xamneyi dəstəsi qəfil o təyyarəni saxladı. Beləliklə, nəticədə Ermənistan blokadada qaldı. İndi bu... Amma mən düşünmürəm ki, onların məqsədi Ermənistanı blokadaya salmaq idi. Mən hesab edirəm ki, orada başqa məqsəd. Məqsəd Rusiya-İran arasındakı hərbi əməkdaşlığa yeni məzmun verməkdir, özü onu sıfırlamaq, yenidən abzasından başlamaq. Xatırladıram ki, elə ki təyyarə geri fırladıldı Xəzər üzərindən, o dəqiqə
Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov öz yeni İran həmkarını telefonla aradı, nəsə danışıblar öz aralarında. Mən dəqiq bilirəm ki, necə olub. Söhbət təxminən belə olub ki, İranın yeni nazirlər kabinetinin yeni siyasəti var. Buna uyğun olaraq da biz deyəsən, öz söhbətlərimizi başqa bir yerdə davam etdirməliyik. Ermənistan necə reaksiya verdi buna? Ermənistan pərt oldu. Eyni anda da Azərbaycan qafan görüş yolunu bağladı. Yəni, çox qəribədir. İran hava ərazisini qapıyır. Azərbaycan da həmin andaca bax bu görüş qafan qapısını bağlayır. Ermənistan çıxır tam blokadaya. Azərbaycanın təhlükəsizliyinə çox ciddi bir tövbə olacaq. Tövbə olacaq. Və mən elə düşünürəm ki, burada İran yeni hakimiyyəti öz yeni siyasətini sərgiləyir. Deyəsən, İran doğrudan da müsəlman ölkələri ilə sırf ittifaq edəcək. Yəni, Azərbaycandan Türkiyə ilə, ancaq xristiyan dövlətləri ilə, ateist dövlətləri ilə artıq sırf əlaqələr sərgiləməyəcək. Çünki İran islahatçıları, Cavad Zərif, Hatəmi, bunlar millətlər, dinlər arası diyalog deyəndə daha çox elə məxfi qurumların və yaxud siyasətçilərin diyalogundan danışırdı. Orada İran əməkdaşlığa gedirdi. Qərblə, xristiyan dünyası. Yəni, üzdə dini dövlət olsa da, əslində, daha çox milli. Əslində, fars millətçiliyi. Bəli. Düz deyəcəm. Yəni, burada İslami İslami dəyərlərə çox da sadiq qalmadılar. Onlar xüsusilə Əfqanistana münasibətdə biz bunu gördük. Azərbaycana qarşı. Azərbaycana münasibətdə biz bunu gördük. Odur ki, bu məsələlərə doğrudan da yeni bir baxış. Bəli, biz gördük ki, artıq Azərbaycanla İran diplomatiyası da bir anda yeni məzmunda eyni ağızdan bir fikri səsləndirdilər. Hava ərazisi bağlıdır, münasibətlərimizi yeni abzasdan başlayaq və gəlin buna sevinək. Çünki bax, Xəzər üzərində baş vermiş bu olaydan sonra Ermənistan tam blokadaya düşdü. Orada olan istər ermənilərə, istər Rusiya sülh məramlarına və yaxud 102-ci bazaya gümrüdəki təhcizat pozuldu. Heç bir təhcizat orada ola bilməz. Bunu 2 günlük, 1 günlük, bəlkə də 10 dəqiqəlik nümayiş etdirdik. Biz mən qədər İran hökuməti də. Mən hər halda elə düşünürəm ki, belə olub. Mən yozuram. Biz hadisələrin inkişafını izləyəcəyik. İzləyəcəyik. Və əziz izləyicilərimiz, siz də bizimlə izləməkdə davam edin. Görək, hansı istiqamətə bax, bu gördüyünüz hadisələr gəlib çıxaracaq olayları. Belə, təşəkkürlər. Hələlik biz sizinlə ayrılırıq və bizim kanalımıza abunə olmağı unutmayın, bizi izləməyi unutmayın.